Pul xərcləyəndə azalmır. Vallahi azalmır. Çünki onun gedən yolu ilə gələn yol, inanmırsınız onsuz da. İnanmırsınız da, bu sözə inanmırsınız. Hər sözə inanırsınız, buna inanmırsınız. Ki də danışırdı öz üçün. Amma vallah xərcləməklə pul azalmır. Artır, daha da başqa yerlərdən Allah yetirir. Amma o adamlar ki, elə belə deyir, namaz qılmaq, oruç tutmaq. Bəzi adam var, deyir, namaz dinən qılım, oruc dinən tutum, dua oxuyum, nə deyirsən eləyim, amma nəsə bir manat harasa o mənim işimdir. Biraz xərcləməyə öyrəşdir özünü. Deyirsən, ay Hacı, ay Məşədi, ay Kərbəlay, filan iş var, filan problem var, filan məsələ var, buna yardım göstərməli. Deyir ki, mən namaz qılım, səndən oturum, ağlayım, sinə vurum, məndən pul istəmə. Nə istəyirsən eləyim, amma mən belə işlərə qarışmıram. Hansı işə qarışmırsan? Hansı işə qarışmırsan? Deyirəm, pul xərcləmək istəmirəm dinimin yolunda. Elə yapışır dünyadan ki, qopa da bilmir sonra. Qopub ayrıla da bilmir. İkincisi günaha görə, üçüncüsü günaha görə ki, bəhsimiz budur.